bax, Vüsal. Hə, bunları çıxartdıq burdan. Azərbaycan Silahlı Qüvvələri son həyata keçirdiyi qisas əməliyyatından sonra erməni qanunsuz silahlı birləşmələri Laçın rayonu və ətraf Zabux kəndinin boşaldılması görüntüləri yayımlanıb. Əsgərlərimiz axşam saatlarında artıq qeyd olunan ərazilərə daxil olacaqlarını bildiriblər. Bunları çatdıq burdan. Gidiyorlar. Bakılar var. Ve birazdan hava kalanına sonra tepe götürecek. Ooo, çıkalım.